1 sentyabrda Milli Məclisə seçkilərdə İlham Əliyev kimə səs veribdi? Hansı deputata? Və o da deputat olub əlbəttə ki, İlham Əliyev, Mehriban Əliyeva və qızları Leyla Əliyeva 1 sentyabrda Bakı şəhərinin 7 saylı Sabahar seçki dairəsinin 6 nömrəli orta məktəbində yerləşən 1 saylı seçki məntəqəsində səs veriblər. Yalnız ailədən 3 nəfər olub. Baxmayaraq ki, keçən fevral seçkisində İlham Əliyev, Mehriban Əliyeva ilə yanaşı qızları, oğlu, oğlunun həyat yoldaşı da seçkidə iştirak edib, birgə gəlib səs veriblər. Bəs sual olunur həmçinin, Heydər Əliyev hardadır, niyə yoxdur, nə vaxtdandır yoxdur, Bakıda deyil, nə işlə məşğuldur, onun həyat yoldaşı ilə indi hardadılar, nəyə görə Arzu Əliyeva yoxdur, başına nələr gəlibdir, belə bir dövlət əhəmiyyətli seçkidir, prezident seçkiləri, daha sonra parlament seçkiləri. Niyə ailənin üzvləri bütün dünyanın, Azərbaycan xalqının gözü üzərində olduğu, yəni birinci şəxsin ailəsi hardadır? Heydər Əliyev barəsində məlumat verəcəm və bildiyiniz kimi Heydər Əliyev artıq əvvəllər də mən məlumat vermişdim, sonra da təsdiqini tapdı. İqtisadiyyat Nazirliyində bir departament rəhbəri kimi, rəsmi iş yeri kimi ora göstərilir və Birləşmiş Ərəb Əmirliklərinin rəhbəri, prezidenti və nümayəndə heyəti Azərbaycana gələrkən Heydər Əliyev orada Azərbaycan nümayəndə heyəti ilə yanaşı oturmuşdu. İqtisadiyyat Naziri Mikhail Cabbarovun düz yanında müşaviri qismində oturmuşdu. Rəsmi bunun vəzifəsi budur. Putin Azərbaycana gəldi, Heydər Əliyevi görmədik. Həmən Putinin nümayəndə heyəti ilə Azərbaycan nümayəndə heyəti qarşı-qarşıya oturarkən də İqtisadiyyat Nazirinin yanında görmədik. İndi belə bir böyük bir seçki keçirilir və Heydər Əliyev yenə seçkidə iştirak eləmir və onun bacısı Arzu Əliyeva da seçkidə iştirak eləmir. Niyə bilirsiniz? Məlumatı verəcəm. İlk öncə gəlin, qeyd edeyim ki, İlham Əliyev kimə səs veribdi? İlham Əliyev 7 saylı Sabahar seçki dairəsi üzrə qeydiyyatda alınan deməli Arpadarayı Nigar Cavid qızına səs verdiyi ehtimal edilir. Oradan Səbail seçki dairəsindən deputat Arparayı Nigar edilibdir. Nigar 2020-ci ildə də iştirak etmişdi seçkidə və deputat edilmişdi. Saxtakarlıqlarla deputat edilmişdi. Oradan deputat hazırda siyasi məhbus həbsxanada olan Bəxtiyar Hacıyev deputat, gerçək deputat o idi. Cəzalandırılıb və artıq bir ildən də artıqdır ki, həbsxanada günahsız yerə yatır. Harvard Universitetinin məzunu, savadlı, məhz Nigar orada Bəxtiyar Hacıyevin haqqını yemişdi, oğurlamışdı, onu deputat etmişdilər. Burada digər şəxslər olmasına baxmayaraq, baxın, Yeni Azərbaycan Partiyasının bu dairədə, Sabayılda namizədi olmuş bir pensiyaçı var. Əhliman Qarayev Paşaoğlu. Pensiyaçıdır bildirilir, yapıdan namizəd elan edilir. Amma İlham Əliyev özü Yeni Azərbaycan Partiyasına tüpürübdür. Tüpürüb, bəli, Mehriban Əliyeva da tüpürübdür və öz namizədlərinə səs verməyiblər. Nigara səs veriblər, yəni o bülletənə onun adını yazıblar və atıblar. Leyla Əliyeva artıq demək olar ki, Azərbaycanda bu ailənin qeyri-rəsmi, belə deyək, varisidir. Yəqin ki, Heydər Əliyevin nəzərə tuturlar, nə vaxtsa illər sonra əgər sağ qalsa, xəstəliklərə qalib gələ bilsə, Heydər Əliyev Azərbaycanın prezidenti ehtimal edilir, yəni bunların tərəfindən varisləridir. Amma Heydər Əliyev indi hardadır? Məlumatda bildirilir ki, Heydər Əliyev Azərbaycanda deyil, həyat yoldaşı ilə birgə Azərbaycanda deyil. Əgər o Rusiyadadırsa, çünki onun həyat yoldaşının Rusiya vətəndaşı Qod Nisanovun qohumlarından olduğu bildirilir. Əgər Rusiyadadırsa, necə ki, keçən seçkidə Qod Nisanov gedib Moskvada səfirlikdə səs vermişdirsə, bu dəfə də Moskvada hər hansısa bir formada öz fikrini, öz mövqeyini nümayiş etdirə bilərdi,
Amma aylardır ki, Heydər Əliyevdən xəbər yoxdur. Sözün açığı bundan məlumatsızım. İndi ulduzu parlayan şəxs Azərbaycanda Emin Ağalarovdur. Deməli, Leyla Əliyevanın keçmiş həyat yoldaşı. Və Emin Ağalarov artıq keçmiş yox, yenidən Leyla Əliyevanın qeyri-rəsmi həyat yoldaşı funksiyasının yerinə yetirir. Əgər belə olmuş olmasaydı, Leyla Əliyevanın bu keçmiş əri Emin Ağalarova Azərbaycanda son bir ildə, il yarımda bu qədər işıq yandırılmazdı. Bütün Abşeron yarımadasını artıq zəbt edib, Xəzərin zahirlərini zəbt edib, süni yarımada yaradıb, qanunu tapdalayıbdı və İlham Əliyev özü ilə bərabər Özbəkistana Taşkəndə aparır Emin Ağalarovu. Sanki Azərbaycanda başqa biznesmen yoxdur, qalan hamısı armud toplayır əlləri, bir dənə Emin Ağalarovdur və 120 milyon dəyərində 4 binadan ibarət bir Daşkənddə kompleks binalar tikir. Apartmanlar kompleksi tikir. 120 milyon dollar dəyərində və İlham Əliyev şəxsən Özbəkistan prezidentinə onu göstərmişdi. Və indi Emin Ağalarova az sonra gələcək. Baxın, dəyərli dostlar, İlham Əliyev burada səs veribdi 7 saylı seçki məntəqəsində. Və təsəvvür edin və görürsünüz ki, orada Leyla Əliyeva var sadəcə. Arzu Əliyeva yoxdur. Bəs Arzu Əliyeva hardadır? Arzu Əliyeva əri Səmətdən ayrılıb, bunu bilirsiniz. Və Dava Şavaynın ayrılıbdır. Hətta bıçaqlamışdı. Bu barədə məlumatlar da yayıldı bir neçə il öncə. Və ondan sonra Səmət Qurbanovdan heç yerdə xəbər ala bilmədiniz. Arzu Əliyeva İlham Əliyevin Şuşa səfərinə, Xankəndi səfərinə, heç Xankəndi səfərində də gözə dəymirdi. Yalnız bir dəfə seçkidə gözə dəydi. Kəlbəcərə və s. yerlərə Leyla Əliyeva gedir, amma Arzu Əliyeva getmir. Bəs Arzu Əliyeva hardadır? Məhz Arzu Əliyeva öz ailəsindən, yəni İlham Əliyevdən incik düşübdü. Niyə incik düşübdü? Çünki Səməd Qurbanovu, onun keçmiş həyat yoldaşını geri qaytarmağa atasından xahiş eləyib ki, cəhdlər göstərsin. Atası qarışmayıb. İlham Əliyev, yəni bu ailə söhbətləridir, bu xəbərlər gəlibdir. Yan yörəsindən, ailəyə yaxından, mətbəxindən, kisəcisindən, nə bilim, mən indi konkret deməyəcəm ki, kimlərdir. Mühafizə xidmətindən, ümumiyyətlə, prezident ailəsinin ətrafında olanların verdiyi xəbərlərdir ki, atasından xahiş eləyibdir ki, Səmədi geri qaytartmaq üçün ona təzdiqlər etsin, amma İlham Əliyev buna yaxın durmayıb və yaxud da ki, Səməd artıq geri qayıtmaq istəməyib, dəlixaniyə geri qayıtmaq istəməyib. Bu adamlar, bu ailə şizofrendir, dəlidir. Başa düşürsünüz, yəni dəli-dəli hərəkətlər eləyir, deyir, mənim atam prezidentdir və istədiyimi eləyə bilərəm və yəni hətta bıçaqlayıbdır, ərini bıçaqlayıb. Təsəvvür eləsin, nə deməkdir bu? Və bundan sonra Arzu Əliyevan özü də küsüb, bildirilir ki, Böyük Britaniyadadır. Hazırda Böyük Britaniyada, Londonda yaşayır və indi bilmirəm, qayıdır, qayıtmaz. Bəlkə də indi yaxınlarda bu video çıxışdan sonra Arzu Əliyevanın bilgə görüntülərini yayarlar ki, bu xəbərlər yalandır və s. Amma bu, bunların düz içinə işləmiş xəbərlər olmasaydı, mənim verdiyim xəbərlər, təksib eləmək üçün özlərini təzədən ortaya çıxartmazdılar. Əgər belə deyilsə, Arzu Əliyeva çıxsın da ortaya. Çıxsın Arzu Əliyeva ortaya. Niyə seçkilərdə yox idi? Niyə yox idi? Leyla Əliyeva üçün atası İlham Əliyev Emin Ağalarova yaşıl ışıq yandırıbdı. Bütün yarımadanı alıbdı. Və hətta həyasızlığa baxın ki, öz nəvələrinin obyektlərinin açılışına baxışını gəlir, Sibirizdə açılışını edir, daha doğrusu baxışını keçirir İlham Əliyev. Yəni, bu Emin Ağalarova nəyə görə icazə veribdi ki? Çünki onun hələ də nəvələri var. Leyla Əliyevanın, Emin Ağalarovun ekizləri var. Və bu ekizlərə görə Emin Ağalarov və yaşıl ışıq yandırılıb. Sibirizdə bütün gördüyünüz hər bir şey, hər bir şey Emin Ağalarov edir İlham Əliyevin nəvələri üçün. Yəni, oradan bir qapıb belə öz ata-baba biznes imperiyasına xeyir vermir. Və İlham Əliyev ona görə şərait yaradıb ki,
bütün bu bizneslər Sibiris onun nəvələrinə məxsusdur. Hətta görürsünüz ki, Emin Ağalarov özü də bildirmişdi, videolarda yayılmışdı ki, onun 200 uşaqları Sibirizdə işləyir. Yəni, öz bizneslərində güya 3000 manat, 3000 dollar maaş alır. Yəni, belə bir şey. Və bildirilir ki, Emin Ağalarovun belə Abşeronda böyük biznes qurmasına məhz qızı Leyla Əliyeva atasından xahiş eləyibdir. Və verilən məlumatlar da ondan ibarətdir ki, Leyla Əliyeva ilə Emin Ağalarov Bakıda artıq qeyri-rəsmi bir yerdədirlər. Qeyri-rəsmi bir yerdədirlər, rəsmi evlənməyiblər, çünki daha rəsmi boşanmışdılar. Mən bunların evlənmə, boşanmaq işlərinə qarışmıram. Bu da mənim üçün önəmli məsələ deyil. Sadəcə bu ailə bağlarından istifadə edərək bizneslər, cinayətlər, xalq adından danışmalar və s. edirlərsə, bu bağışlanısı deyil və xalq tanımalıdır kim kimdir, dəyərli həmvətənlər.